Gəncə şəhər Birləşmiş Xəstəxanası Publik Hüquqi Şəxsin təcili və təxirəsalınmaz yardım avtoparkı bölməsinin rəisi vəzifəsində işləmiş şəxslər Vidad Hüseynov və Vüsal Hüseynov, habilə həmin bölmənin dispetçeri Məhəbbət Abdullayev, onların qanunsuz əməlləri ilə bağlı Baş Prokurorluğunda korrupsiyaya qarşı mübarizə baş idarəsində başlanmış cinayət işinin ibtidai istintaqı yekunlaşıb. İstintaqla Vidad Hüseynovun Məhəbbət Abdullayevlə əlbir olaraq özlərində saxladıkları faktiki işə gəlməyən 36 nəfər işçiyə aid əmək haqqı kartına köçürülmüş pul vəsaitini nağdlaşdırıb mənimsəmələrinə, eləcə də təqaüdə çıxdıqdan sonra tutduğu vəzifəyə təyin olunan Vüsal Hüseynovla birgə qanunsuz əməllərin davam etdirilməsini təşkil edərək, nasaz vəziyyətdə olan avtomobillərə normadan artıq yanacağın sərf edilməsi barədə rəsmi sənədləri saxtalaşdırmasına, sadalanan qanunsuz yollarla əldə etdiyi ümumilikdə 1,1 milyon manatdan artıq pul vəsaitinin bir hissəsini leqallaşdırmasına əsaslı şübhələr müəyyən olunur. Qeyd olunan vəzifəli şəxslərin xidməti otaqlarında və digər ünvanlarında aparılmış axtarışlarla iş üzrə əhəmiyyət kəsb edən sənəd və digər sübutlar aşkar edilərək götürülüb. Toplanmış sübutlar əsasında adları çəkilən şəxslərə Cinayət Məcəlləsinin müvafiq maddələrlə ittiham elan olunub, barələrində müstəntiqin vəsatəti və ibtidai araşdırmaya rəhbərliyi həyata keçirən prokurorun təqdimatı əsasında məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Cinayət işi baxılması üçün aidiyyatı üzrə Gəncə Ağır Cinayətlər Məhkəməsinə göndərilib.